Ümumiyyətlə, Shopify dropshipping-i başlayan insanların bir çoxu hansı tərzdə mağaza quracaqları haqqında ya da hansı məhsulları yükləyəcəkləri haqqında problem yaşayırlar. Yəni, onların mağaza növləri haqqında və hansı mağaza növünün hansı xüsusiyyətlərə sahib olduğu haqqında heç bir məlumatı yoxdur. Ona görə də çox zaman yeni başlayanların uğursuz olmasının səbəblərindən biri də budur. Elə isə siz uğursuz olmayasınız deyə bu videoda sizə Shopify dropshipping-dəki mağaza növlərindən və həmin mağaza növlərinin xüsusiyyətlərindən danışacağam. Bu tərzdə daha çox video görmək üçün kanala abunə olmağı unutmayın. Biz də başlayaq. Ümumiyyətlə, mağazanın növü və dizaynı niyə önəmlidir deyə soruşursunuzsa, onu qeyd edeyim ki, siz bazar yerlərində satış eləmirsiniz. Yəni, siz Amazonda, eBay-də və yaxud başqa platformalarda olsanız, təbii ki, mağazanızın dizaynının önəmi yoxdur və istədiyiniz məhsulları sata bilərsiniz. Çünki həmin mağazanın və yaxud həmin platformaların ümumi bir trafiki var və siz də həmin trafikdən faydalanmış olursunuz. Amma Shopify dropshipping-də hər şey belə deyil. Siz özünüz trafik yaratmalısınız, müştəriləri mağazaya seçməlisiniz, mağazanızı idarə eləməlisiniz, gələn müştərilərə nəzarət eləməlisiniz və nəyə görə almadıqlarını və yaxud nəyə görə aldıqlarını bilməlisiniz. Bu halda isə təbii ki, biz kütləmizə görə hansı mağazanı seçməliyik və yaxud satış elədiyimiz ölkəyə görə hansı mağazanı seçməliyik, bunu bilməliyik. Ümumilikdə Shopify dropshipping-də istifadə edə biləcəyiniz 4 cür mağaza var. Bunların birincisi General Store adlanır, yəni ümumi mağaza adlanır və bu mağazaların digər bazar yerlərindən heç bir fərqi yoxdur. Yəni, gördüyümüz eBay, Amazon, Walmart kimi mağazanın daxilində çoxlu sayda kateqoriyalar, çoxlu sayda məhsullar, çoxlu sayda nişlər, növlər və hər şey görmək mümkündür. Yəni, bu mağazanın daxilində həm ev məhsulları, həm kişisəl baxım məhsulları, həm kitablar, həm heyvan məhsulları, həm elektronik məhsullar və istənilən növdə məhsullar ola bilər. Çünki bu mağazalar ümumi mağazalardır və içində bütün məhsullar var. Necə ki, real həyatda bizim normalda alış-veriş elədiyimiz mega storlar var, bu mağazalarda eyni ilə o xüsusiyyətliyə yönətirirlər və onların tərkibində demək olar ki, bütün tərzdə, bütün kateqoriyalarda məhsullar mövcuddur. Normalda dropshipping edən insanlara bu mağazaları istifadə etmək məsləhət görülmür, çünki bu mağazaların xüsusiyyətlərindən biri ondan ibarətdir ki, bunların dönüşüm oranları çox azdır. Yəni, conversion rate dediyimiz hər 100 müştəridən neçə nəfər alış-veriş edəcək tərzindəki nisbət, yəni rəqəm, burada təxminən 0,5 faiz olaraq görünür ki, bu da 200 nəfərdən birinin alış-veriş eləməsi deməkdir. Təbii ki, nəzərə alsaq ki, bu 200 nəfəri biz reklamlarla mağaza seçəndə müəyyən bir xərc eləmiş oluruq. Ona görə də şansımızı bu qədər azaltmağa ehtiyac yoxdur. Yəni, dropshipping edirsinizsə, general store-dan, yəni ümumi mağazalardan yapışmamalısınız. Üstəlik, bu mağazaların bir yanlış cəhəti də ondan ibarət ki, bu mağazalar daxilində trafiki izləmək mümkün deyil. Yəni, mağazanın tərkibində çoxlu məhsullar və kateqoriyalar olduğuna görə, burada datanı izləmə imkanımız çətinləşir və qarışıqlıqlar yaranır. Növbəti növ mağazalarımız niş store adlanan niş mağazalarıdır ki, bu mağazaların daxilində müəyyən bir nişə aid olan məhsulları görmək mümkündür. Məsələn, buna IKEA-nı nümunə göstərmək olar ki, IKEA normal olaraq ev məhsulları satır və ev alətləri satır. Bu mağazalar çox zaman bir niş daxilində olur, məsələn, ev, heyvan, kişisəl baxım və s. və həmin niş daxilində çoxlu sayda məhsullar satırlar. Bu mağazaların dönüşüm oranı biraz daha yüksəkdir, çünki müəyyən bir niş var və həmin nişdə maraqlı kütlələr mağazaya gəldikdə oradan alış-veriş eləmə ehtimalı daha çoxdur. Üstəlik, niş mağazaların yaxşı bir cəhəti ondan ibarətdir ki, siz artıq bir marka yaratdıqda həmin markanız necə iki aya kimi tanınmış bir marka olduqdan sonra artıq həmin insanlar sizi sırf 13 üzərində məhsul satan marka olaraq görürlər və trafik çəkmədən belə, yəni orqanik yolla satışlar edə bilirsiniz. Təbii ki, bu biraz zaman alır, amma yenə də mümkündür. Növbəti və siz demək istədiyim mağaza isə özəl niş mağazalardır. Yəni, necə ki, niş mağaza var idi, bu hansı ki, bir niş daxilindəki məhsulları satırdı, elə də özəl niş mağazalar var ki, bu mağazalar biraz daha alt kateqoriyalara enirlər. Məsələn, biz niş mağazasında bir ev nişi görə bilirdiksə, özəl niş mağazasında ev nişinin tərkibində olan mətbəx, hamam, yataq otağı, qonaq otağı və s. nişləri görə bilərik. Və yaxud həmin mağaza sırf mətbəx məhsullarının içində olan bıçaqlar sata bilər və yaxud qab-qacaq sata bilər və s. Qeyd edim ki, mağazalar nə qədər dərinə endikdə, yəni nə qədər ixtisaslaşdıqda o qədər çox dönüşüm oranına sahib olurlar. Yəni, bir əvvəl bəsələdiyimiz niş mağazaların dönüşüm oranı bu mağazalardan, yəni özəl niş mağazalarından daha azdır. Beləcə bu nəyə imkan verir? Müştəri mağazaya daxil olanda öz maraqlandığı məhsulla bağlı və yaxud öz maraqlandığı kateqoriyalı bağlı daha çox şey görmüş olur və daha çox element görmüş olur ki, bu element də onlara güvən verir və həmin mağazaların alış-veriş eləmə şansını artırır. Üstəlik, mağazaların bu cür qurulması sizə daha çox peşəkar görünüm verir ki, müştəri də sizə təbii ki, burada güvənir.
Özel iş mağazalarında dediğim kimi istənilən kateqoriyanın daxilindəki alt kateqoriyalar seçərək başlamaq mümkündür. Əgər dropshipping edirsinizsə bundan istifadə edə bilərsiniz təbii ki. Məsələn bıçaqlar satmaq və yaxud ev heyvanlarına aid məhsulların hər hansı bir növüdür. Məsələn heyvan tutacaqları satmaq, yem qabları satmaq və s. kimi məhsulları burada seçə bilərsiniz. Bunları müxtəlif kateqoriyaların daxilindən tapmaq mümkündür. Yəni tapdığınız məhsul hansı bir kateqoriyaya aiddirsə, həmin kateqoriyanın, yəni həmin alt kateqoriyanın tərkibinə uyğun olaraq istənilən məhsulları sata bilərsiniz. Və gəldik növbəti olaraq dropshipperlərin ən çox istifadə edildiyi kateqoriyalardan birinə. Buna da tək ürün mağazası deyilir, yəni One Product Store deyilir ki, bu mağazanın daxilində sadəcə bir məhsul olur və mağaza tək həmin bir məhsula aid olmuş olur. Burada dönüşüm oranları artıq 7-8%-lərə qədər çıxa bilər, çünki müştəri sadəcə həmin məhsul üçün mağazaya gəlib və həmin mağaza daxilində də bircə dənə o məhsul var. Yəni bu müştəriyə həmin məhsulu sırf satan bizik kimi bir görünüm verir və ona görə də müştəri daha çox güvənib və almaq istəyir. One Product Store-da dediyim kimi dönüşüm oranları çox yüksəkdir. Üstəlik data izləməniz maksimum səviyyəyə çıxır, çünki təkcə bir məhsulunuz var və bir niş olduğuna görə, daha doğrusu bir məhsul olduğuna görə sırf həmin məhsulla maraqlı insanları seçə bilirsiniz və izləyə bilirsiniz. Tək ürün mağazaları əsasən winning product məntiqi ilə gedirlər, yəni TikTok'da, başqa sosial mediyalarda yeni trend olan məhsulları götürərək onlar üçün sırf bir dənə mağaza yaradırlar və həmin mağazalarla yenidən TikTok'a və s. yerlərə reklam verərək məhsulları yoxlayırlar. Və müştəri də zaten son zamanlarda trend olan bir məhsulu görəndə, üstəlik mağazada bir dənə o məhsulu görəndə daha çox almaq istəyir, çünki artıq həmin məhsul trend məhsuldursa insanlar almağa çalışacaq və üstəlik sizin mağazanızın daxilində bir dənə bu məhsul varsa, elə görünür ki, bu məhsulu yalnız satan sizsiniz. Dediyim kimi burada dönüşüm oranları daha çoxdur, çünki mağazaya daxil olanda bütün elementlər sırf həmin məhsulla əlaqəli olmuş olur. Məncə isə dropshipping eləmək istəyən insanlar özəl niş mağazalarından və One Product Store deyilən tək məhsul mağazalarından istifadə eləməlidir. Çünki həm niş mağazaları, həm də ümumi mağazalara daha çox efor sərf edir, demək olar ki, daha çox pul sərf edir və həmin pulları ödəmək bizim üçün ilk başda lazım deyil. Çünki biz sırf məhsul yoxlayaraq həmin məhsul tutsa ondan bir qazanc əldə etmək istəyirik. Ona görə də siz elə One Product Store yoxlaya bilərsiniz ya da özəl niş store yoxlaya bilərsiniz ki, həmin mağazalar daxilində də dediyim kimi dönüşüm oranları həm yüksəkdir, həm daha yaxşı data analizləmək olur, izləmək olur, həm də ki, müştərilər daxil olanda daha çox güvənilir. Mağazanı seçdikdən sonra isə növbəti işiniz mağazanızı dizayn etməkdir. Təbii ki, bu o qədər geniş bir mövzudur ki, bunu bir videoya çevirmək olmaz. Ona görə də qısaca bəhs edəcəm ki, mağaza dizayninizi necə olmalıdır. Təbii ki, product page-i özəl olaraq düzəltmək lazımdır. Özəl olaraq page fly kimi alətlər vasitəsilə daha qəşəng şəkildə seçmək lazımdır. Üstəlik mağazanızda önəmli olan şeylərdən biri mağaza ayarlarınızı və politikalarınızı düzəltməkdir. Çünki bunlar olmasa sizin irəlidə hüquqi cəhətdən problemləriniz ola bilər. Yəni mağazadakı return politikaları, refund politikaları, shipping politikaları, marketing politikaları və s. hamısı detallı şəkildə qeyd olunmalıdır və əgər qeyd olunmasa irəlidə müştərilər sizə qarşı bir case hesab edər və sizi məhkəməyə də verə bilərlər. Bu politikalardan əmin olduqdan sonra mağazanızın digər yerlərini dizayn edə bilərsiniz. Amma unutmayın ki, müştərilərin 90-95%-i sizin mağazanızın o çox önəm verdiyiniz yerlərinə getməyəcəklər. Yəni siz reklamda mağazanızın linkini yerləşdirmişsiniz, daha doğrusu product page-in linkini yerləşdirmişsiniz. Müştəri product page-ə daxil olacaq, məhsulunuza baxacaq. Əgər almaq istəsə, məhsulu karta əlavə edib karta keçəcək və daha sonra da checkout səhifəsinə keçib sifarişi tamamlayacaq. Yəni müştərilər çox qeyri-adi hallarda ana səhifəyə gedib sizin mağazanızı incəliyirlər və yaxud digər başqa qeyd etdiyimiz səhifələrə daxil olurlar. Ona görə də ən önəmli səhifələr product page-dir, add to cart səhifəsidir və checkout səhifəsidir. Bundan əlavə olaraq digər səhifələrə, xüsusilə də ana səhifəyə çox uzun vaxtlar sərf etməyə ehtiyac yoxdur. Maksimum 1 gün ərzində və yaxud 2 gün ərzində bütün bu səhifələri həll etməlisiniz. Beləcə ümumi olaraq mağazaların növləri haqqında və mağaza dizaynları haqqında məlumat vermək istədim. Çünki insanların bir çoxunun bundan xəbəri yoxdur və məhz dropshipping-ə başlayanda bu mağazaların məntiqini bilmədən başlayırlar, ona görə də bir çoxu uğursuz olur. Növbəti videoda isə məhsul seçimi haqqında danışacağam. Əgər maraqlıdırsa, rəylər hissəsində yaza bilərsiniz. Hələ isə bu qədər, görüşənə dək.